6 il öncə ilk dəfə xarici dil olan ingilis dilini öyrənməyə başlayarkən məndə belə bir sual yarandı. Mən necə edə bilərəm ki, qısa müddətdə və effektiv şəkildə bu dili öyrənim? Həmin vaxtlar mənə bir araşdırma aparmağa başladım. İngilis dili öyrənməklə paralel olaraq həmçinin də öyrənmə metodları haqqında bir axtarışa çıxdım. Xatırlayıram o dövrlərdə günümün çox hissəsini mən deyərdim ki, internetdə necə edə bilərəm ki, hər hansısa bir xarici dili effektiv və tez şəkildə öyrənim deyə bir axtarışlar verirdim. Və yaxud da ki, tanıdığım öncələr ingilis dilini yaxşı bilən insanlardan məsləhət almağa çalışardım ki, siz necə oldu ki, bu dili tez öyrəndiniz və bu şəkildə öyrəndiniz. Və mən sizə deyim ki, hardasa 100 üstü bir metodla tanış oldum. Və bu günləri bunlardan ən effektiv saydığım, azca Conscious Competence adlanan bir öyrənmə metodu ilə sizi tanış eləmək istəyirəm. Bu metoda görə insan öyrənərkən 4 prosesdən keçir. Bu modelin ilk mərhələsi Unconscious Incompetence adlanır. Yəni, bu nə deməkdir? Əslində, bizim hər birimizin həyatında olur. İndi də bəzi bacarıqlar vardır ki, biz ümumiyyətlə onun mövcud olmasından xəbərdar deyilik. Qısa bir misal üzərində göstərsəm, təsəvvür edin ki, 3 yaşlı bir uşaq ilk dəfə həyətə düşür və həyətdə bir alət üzərində ondan yaşca böyük olan uşaqların o tərəf bu tərəfə getdiyini görür. Və bu alətin adını da öncədən heç vaxt eşitməyib bilmir. Amma bu alətin əslində adı velosipeddir. Yəni ki, dediyimiz kimi birinci mərhələdə keçdikdə o ümumiyyətlə bilmir velosipedin var olduğunu. Bildikdən sonra artıq isə ikinci mərhələyə gəlir. Yəni bu mərhələnin adı artıq Conscious Incompetence adlanır. Yəni artıq bu əşyanın varlığından xəbərdardır. Lakin onu necə edəcəyini, nə şəkildə ona nail olacağını bilmir. Məsələn, qaydırıq misalımıza, artıq uşaq bir neçə dəfə həyətə düşərsə və bir neçə dəfə eyni prosesi görərsə ki, ondan yaşca böyük olan uşaqlar velosiped sürürlər, artıq onda belə bir fikir formalaşacaq. Bu velosipeddir, bununla biz qısa məsafələri qət edirik, amma onda bir sual yaranacaq, mən necə edim ki, bunu öyrənim? Artıq bizə aydın oldu ki, birinci mərhələdə biz əldə etmək istədiyimiz bacarığın ümumiyyətlə varlığından xəbərdar deyilik. Yalnız ikinci mərhələdə, yəni adlandırdığımız Conscious Incompetence mərhələsində, yəni şuurlu şəkildə peşəkar olmayan bir hərəkət toplumuna deyil bu. Yəni bu nə deməkdir? Biz artıq əldə etmək istədiyimiz bacarığın varlığından xəbərdarıq. Necə ki, uşaq misalında mən sizə bunu göstərdim. Uşaq artıq anlayır velosiped nə üçündür, lakin onu sürməyə bacarmır. Üçüncü mərhələdə isə biz artıq o bacarığı öyrənməyə başlayırıq. Bu mərhələnin adı Conscious Competence adlanır. Yəni artıq şuurlu şəkildə o bacarığı əldə etmək istəyib. Yəni, o bacarıq üzərində peşəkarlaşma. Qaydıram uşaq misalına. Məsələn, uşaq artıq başlayır yavaş-yavaş velosipedi sürməyə. Yəni, ilk öncə təbii ki, o velosipedi bacardığı qədər asta sürməyə çalışacaq. Çünki onun, belə deyək, yıxılma ehtimalı çox böyüdür. Sürərkən sağına, soluna baxacaq ki, hər hansısa bir təhlükə olmasın. Yəni, bu nə deməkdir? Bir müddətdən sonra siz görəcəksiniz ki, uşaq əslində velosipedi sürməyi bacarır. Amma yenə də tam özünə əmin deyil. Yəni, bu üçüncü mərhələ dediyimiz, artıq mən bu bacarığı öyrənməyə başlamışam, hətta bu bacarığı edirəm, amma tam olaraq bunun üzərində peşəkarlaşmamışam. Və nəhayət gəlirik dördüncü mərhələyə. Dördüncü mərhələmizin adı Unconscious Competence adlanır. Yəni, şuursuz şəkildə peşəkarlaşma. Bu nə deməkdir? Şuursuz dedikdə mən. Yəni, siz artıq bu hərəkəti üçüncü mərhələdə o qədər edirsiniz ki, artıq bu sizə imkan verir ki, siz dördüncü mərhələyə keçəsiniz. Yəni, dördüncü mərhələ nə deməkdir? Əslində, bu vərdiş deməkdir. Yəni, biz hərəkəti o qədər etmişik ki, artıq biz hər hansısa bir yeni, o öncələr bizə yeni olan bacarığı artıq çox enerji sərf etmədən, çox zaman sərf etmədən, çox mükəmməl şəkildə edirik. Məsələn, uzun illər velosiped sürən bir insana biz baxdıqda nə görərik? Onlar çox sürətli sürürlər, sağına soluna çox hallarda da baxmırlar, hətta qəza olma ehtimalında çox aşağı tuturlar. Bu metodla mən dərindən tanış olduqdan sonra əslində çox sevinməyə başladım. Çünki hesab etdim ki, eyni metodu mən əgər ingilis dili öyrənməsinə tətbiq edərəmsə, həqiqətən çox gözəl nəticə ala bilərəm. Və mən ingilis dili öyrənməyə başlayarkən təbii ki, ikinci mərhələdən başladım. Çünki birinci mərhələ biz dedik, ingilis dilinin var olmasından xəbərsiz olmamız mərhələsidir ki, artıq mənim ingilis dilindən xəbərim vardı. Ona görə mən ikinci mərhələdən başladım. Lakin bunu necə öyrənəcəyimi bilmirdim. Üçüncü mərhələ keçdikdə mən artıq başladım bacardığım qədər bunu çox praktis etməyə. Yəni bacardığım qədər çox işlətməyə. Və mən çünki anlayırdım ki, üçüncü mərhələ belə deyək, təlim mərhələsidir. Mən orada nə qədər çalışaramsa,
o qədər böyük ehtimalla mən 4-cü mərhələyə keçə bilərəm. Və eyni zamanda onu da anlayırdım ki, 4-cü mərhələyə keçdiyim andan artıq məndə ingilis dilini danışmaq barədə heç bir problem olmayacaq. Bu sanki belə deyək, alt şir olaraq baş verəcək. İndi isə dostlar, yəni ki, biz bilirik ki, bəzi anlarda müxtəlif insanlar müxtəlif bacarıqlara nail olmaq istəyirlər. Bu, dediyim kimi, xarici dil öyrənmək istəyi ola bilər, maşın sürmək istəyi ola bilər və s. və s. Və çox hallarda mən sizə deyim ki, indi mən verdiyim bu modeli incələsəz, çox insanlar üçüncü mərhələdə məhz dayanırlar. Yəni ki, ikinci mərhələdə artıq bir, mən bunu öyrənmək istəyirəm, amma necəsini tapandan sonra üçüncü mərhələdə bir müddət başlayırlar və sonra isə bunu buraxırlar. Çox təəssüf ki, buraxırlar. Çünki dediyim ki, bu metodu, bu modeli anlasanız, bilərsiniz ki, üçüncü mərhələ çox kritik bir mərhələdir. Üçüncü mərhələni adladığınız anda, siz dördüncü mərhələyə artıq qədəm qoyursunuz, bilin ki, dördüncü mərhələdə artıq o çox professionallaşır. Yəni, vərdiş halını alır. Və siz sonradan istəsəniz də, istəməsiniz də, o vərdişdən əl çəkə bilmirsiniz. Bu model barədə bu qədər. Çalışacağız ki, videonu çox qısa tutaq. Əgər sizin hər hansısa bir suallarınız olarsa, bizə ünvanlaya bilərsiniz. Həmçinin də bu paylaşımı yararlı bilirsinizsə, dostlarınızla paylaşa bilərsiniz. Oldu, hamınıza yeni biliklər və bacarıqlar qazanmasında uğurlar arzulayırıq. Sağ olun.